Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləm, onun əhl-i beyt əshablarına olsun. Va qalilum ma hum. Onlar deyincə az zurlar deyir. Kimdir bu azlar? Gece namazı qılanlar, sübha çağında Allahdan bağışlanma diləyənlər, Allah yolunda sədaqə verənlər, insanlar gecə yatdığı zaman gecə namazına qalxanlar. Subhanallah. Yəni O nümunəvi əməlləri edənlər həqiqətən nədir azdır. Baxın peyğəmbərimiz sallam dedi Bilalə: "Ey Bilal, etdiyin ən gözəl əməl barəsində mənə xəbər ver." İslamda olandan sonra. Nəyə görə bunu soruşdu? Deyək ki, mən sənin ayaq izlərini gördüm cənnətdə. Hansı əməldir ki, o əmələ çox sarılmışsan? Nə dedi Bilal? Dedi: "Hər zaman dəstəmaz alandan sonra 2 rükat dəstəman namaz sünnəsi qılıram, müstəhib namaz qılıram. Baxın bu əməl ləylə həylə. Amona dey nadir insanlardır ki, belə müstəhib əməlləri yerinə yetirir. Baxın ona görə nədir? İnsan çalışmalıdır ki, insanların fitnə fəzadını artdığı zaman, ibadətləri unutduğu zaman insan gələ nə etsin? O azlardan o ol. Baxın azdır deyir Allah'a şükrlədənlər, subhanallah. Yəni elhamdülillah deyən, Allahım sən həmd olsun deyənlər kimdir? As. İnsanların çoxları Allahın verdiyi nemətlərə nə edirlər? Şükr etmirlər. Nə demişdi Al-Qur'an da Kərimdə? Davud Əleyhissaləm tərifləyərkən o Allah çox şükür edənlərdən idi. Vaqəlilu min ibadiyə şakur. Şükürdən qollarım çox azdır deyib Sübhanaullah. Yəni davamlı Allah şükür edənlər, o nemətləri bilənlər, o nemətlərin qadrını anlayanlar Nadir azdır, amma insanların çoxu şeytan aldadır. Görürsən ki, nədir? Allah şükr etmirlər. Hər zaman etiraz, hər zaman nankörlük, əlində olan nemətləri görmürlər. Subhanallah. Amma sən şükr edən qullarındansansansa, Allahın, deməli o azlardansansan sən, xoşbəxtsənsən, Rəbbinə şükr edə bilirsənsə, subhanallah. Çünki şeytan nə demişdi? Onların önlərindən, sağlarından, sollarından, arxalarından, önlərindən yaxınlaşacağam və onlar nə edəcəm? Azradaranc onların çoxları şükrləyənlərdən olmasın. Şeytana bu güc verildi. Amma bunun içərəsində kim şükürdüsə, o azlardan dır ki, kimdir o? Ən uca məqamı qazananlardan. Bu dünyada ən böyük qazanç sahibi, o nadir əməlləri nədir? Yerinə yetirənlərdən. Allahım sən bizi sonunuz gözəl elə. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm də eyni cənnətdə olmağa nəsib elə. Dünyasını dəyişən valideynlərimizin məkanını cənnət elə. Allahım sən bizim bu gözəl vətənimizi qoru. Məkil düşmənlərin hilələrindən, fitnələrindən, fəsaddarından. Amin.